Qum saatı mən sənin verilişin Azərbaycan televiziya məkanında səviyyəli verilişdir. Burada qışqırtı görmürəm. Burada xüsusilə bir aparıcı vicdanlı adamdır. O böyük şərtdir. Aparıcı həm də duyğulu adamdır. Həssas adamdır. Onun bunun sözünü kəsmir. Sən demokratiksən, başqa qonaqlarını da görürəm. Bir sən aparıcı necə olmalıdır? Aparıcı o yolda zınaqlar qoyurlar, onu göstərməlidir ki, qabaqda sola dönəsən. Sonra düz gedəsən, bir də sağa dönə bilərsən. Bu qum saadı adı da maraqlı, bilmirəm adını kim qoyub bu uşağın adını. Maraqlıdır, yəni standart deyil. Çox sağ olun, mən sizin necə qalxmağınızı yerdən, bu doğrudan da şərəfdir, məni iki qat məsuliyyət deyilir.